İsrail hüquqi mühafizə orqanları bir qədər əvvəl qətlə yetirilən Gürcüstanlı kriminal avtoritet və onun oğlunun qatillərinin axtarışlarına başlayıb. Söhbət 53 yaşlı qanuni oğru Şume İsakov və onun 20 yaşlı oğlundan gedir. Məlumata əsasən, onları naməlum şəxslər qətlə yetirib. Qətlin motivi bəlli deyil. İstisna deyil ki, ata-oğlun qətli bir qədər əvvəl Naqarya şəhərində kriminal avtoritetlər arasında baş verən münaqişə ilə bağlıdır.